İlahi, bu qanun nə qəribədir. Bir ölüm min canı xilas eyliyər. Vətəni uğrunda can verənlərə yaradan cənnəti miras eyliyər. Hər kəsə bəyandır bu ki, həmişə şəhiddən cənnətin qoxusu gəlib. Bu vətən nə gözəl laylay deyib ki, bu qədər igidin yuxusu gəlib. Candı şəhid, yaşayan candı şəhid. Torpağın üstündəki bircə damcı qandı şəhid. Elə bir rütbədir ki, hər bir kəsə nəsib olmaz. İnsanın alisidir, gör necə insandı şəhid. Nə şərafətli əcəldir, nə ləyaqətli ölüm. Ki vətən torpağı uğrundakı qurbandı şəhid. Şəhidin yeri cənnətdir, buyurubdur yaradan. Cənnətə axtaran hər bir kəsə ünvandı şəhid. Düzdür, çox böyük dərddir bu dünyada qalanlara. Çün səni unutmaq da bizlərə nöqsandı şəhid. Arxanca ağlayanlar həm də sənlə qürur duyur. Sən baxma gözlərində yaşları leysandı şəhid. Sənə borcludur bu torpaqda qalan hər bir kəs. Elə bil xəstələnmişik bizə loğmandı şəhid. Məzarın üstə gedən yolda fədadır canımız. Bizlər nə kar ey, aləmə sultandı şəhid. Can ey şəhid, sənə qurban ey şəhid. Məzarın nur ilə dolsun hər bir an ey şəhid. Bu vətən torpağın sən öz qanınla suvarmısan. Çün xeyli çiçək yetişdirib həmin qan ey şəhid. Düşmənin atdığı hər mərmi əgər zəhərdirsə, onu şərbət eləyəndir belə dərmandı şəhid. Bu millət ağlayacaq arxanızca hər daim. Ki bəlkə gözyaşımız yolunda ehsanlı şəhid. Və bütün dünya baxır görür şəhidliyi arzumuz. Oxunan fatihələr dünyaya üsyandı şəhid. Sən ki torpaq uğrunda öz canını sipər etdin. Həmin ol torpaq indi üstünə yorğandı şəhid. Candı şəhid, yaşayan candı şəhid. Torpağın üstündəki bircə damcı qandı şəhid. Elə bir rütbədir ki, hər bir kəsə nəsib olmaz. İnsanın alisidir, gör necə insandı şəhid. Öz qanları ilə vətən torpağına çəkdi şəhidlər. Şəhidlər qoymadı, ensin bu bayraq. Hər bir xalqın öz ruhu var. Hər bir xalqın öz ruhu var. Vətən torpağına savaş çəkdi şəhidlər. Deyənim. Rəşad dünyasını dəyişir. Rəşad mənlə getməyir. Hər zaman necə sağlığında qürur duydum. İndi həyatda o yaşayır. Şəhidlər ölməz. O şəhid olur, yaşayır. Maması onunla hər zaman, nə qədər ki bu həyatda nəfəs alır, Rəşadla həmişə qürur duyacağım. Rəşadla həmişə fəxr eləyəcəm. Çünki mamasının fəxirli balası idi, qardaşının fəxirli qardaşı idi, atasının fəxir ediləsi oğlu idi. İnşallah Allah ömür versin, qardaşına qismət eləsin, Rəşad yenidən dünyaya gəlsin. Əmsinin yaşamadığı anları
balası yaşasın. Allah'ın mekanı cennetinde daha büyük balalı, daha büyük cennetinde. Hem şefakli yapmıştım. Bundan sonra da hem şefakli yapacağım. Bu bizim vatanımızın, devletimizin, halkımızın, ailemizin başımızın. Hem şefakli var. Bundan bile de ben Fehmi Bey'in Reşat gibi iyi doğumun atasıyam. Minnetten vatan sağ olsun. Vatan sağ olsun. Vatan sağ olsun. Ben de bir tarihçim tehlikeli ediyorum. Tehlikeli ediyorum ki bu sözler fazla mı olur yetişti. Vatan terver durmam. Allah bütün şehitlerimize rahmet eylesin. Bütün şehitlerimizin karşısında baş eğilir. Allah bütün şehitlerimize rahmet eylesin. Ben bitirdim. Kardeşim. Gözəl yoldur, şərəfli yoldur, gözəl yüksəlişdədir, onların məqamı hər daim ucadır. Rəşad həmişə 23 yaşında cənnət cavanı qalacaq. Rəşad heç qocalmayacaq. İllər keçsə də Rəşadın həkimi qalacaq. Allah səbir versin. Allah səbir Nə etsək, nə desək, bilin ki azdır. Şəhadət eşqi ilə boğulanlara. Bu ömrü yaşamaq üçün borcluyuq, bir ölüb min dəfə doğulanlara. İnanın kökündə siz dayanmışsınız. Bu millət qələbə çalıbsa əgər, o haqqı bizlərə halal etməyin, gözünüz arxada qalıbsa əgər. Şərəfli şəhadət bir ağac olsa, siz həmin ağacda bir budaq olun, bədəni torpağa fəda etdiniz, bu vətən sağ olsun, siz də sağ olun.